Turan. Edirəm, Allah başqa şeylərin arasında. Gülbahar'ın canı sağ olsun, balaları xoşbaxt olsun, özünün canı sağ olsun, işləri açılsın. Nadir Əzimovun ailəsi, Nadirin, Lalanın, Ləmanın, ananın Qafarzadə sağ olsun, xoşbaxt olsun. Nadir Qafarzadəyə buradan dua edirəm, balaları xoşbaxt olsun, arvadının canı sağ olsun, özünün işləri açılsın. Manat Külvəz, Allah sənə canı sağ olsun, fərqanə ilə bir yerdə, balalarla xoşbaxt olsunlar. Allah Əkbər, Allah Əkbər, Allah Əkbər. Bismillah, Allah Əkbər. Allah Ekber, Allah Ekber, Allah Ekber, Allah Ekber, Allah Ekber, illallah, la ilahe illallah, la ilahe illallah, la ilahe illallah.